anasıyam. Daima mən oğlanlarımla fəxr eləmişəm. Bu gün də fəxr edirəm. Bu gün mənim oğlumun küçəsinin açılışıdır. Əminəm ki, bu küçədən keçən gənclər Elvinin yolun gedəcəkdir. Elvin kimi şəhid olmağı istəmirəm. Şəhid bir dəfə olur. İstəyirəm ki, qəhrəman olsunlar. Elvin torpağı alıbdır. Onlar qoruyub saxlasınlar. Bizim şəhidlərimizin əmanəti daima özlərində saxlasınlar. Mən də daima həmişə fəxr eləmişəm. Belə həyatı, yoldaşım zabit, çoğulum zabit, bəlkə də dünyaya təzədən gəlsəm, yenə Elvinin anası, yenə bu ailəni seçərəm. Qürur duymuşam, daima da qürur duyuram. Günlər başlıya çox təşəkkür edirəm İcra hakiminə ki, çox sağ olsun ki, bizim evlatlarımızı belə yüksəkdə tutanda daima təskinlikdir. Çünki Elvinin ailəsi olmayıb, uşaqları olmayıb, evladı olmayıb. Bu küçədən hər hansı keçən bir evlat, mən Elvin evladı kimi görərdim. Çox sağ olun, Allah razı olsun. Sağ olun. Sağ olun. Sağ olun.